Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan İstanbulda Türkiyə Cümhuriyyətinin banisi Mustafa Kemal Atatürk'ün adını daşıyan mədəniyyət mərkəzini sökmək istəyir. Bunu noyabrın 6-sında Ərdoğanın özü bəyan edib. Farklı kurumlar tarafından yapılan incelemeler bu binanın artık kullanılamayacağını göstermiştir. Bilimsel verilere rağmen bu yapının yıkılıp yeniden inşasına karşı yürütülen direnişin kültür sanat hassasiyetinden değil ideolojik saplantılardan kaynaklandığını gayet iyi biliyoruz. Tənqidçilər bunu İslam təmayüllü hazırca Hakim Ədalət və İnkişaf Partiyasının dünya birlikdən dönməsi yönündə növbəti addım hesab edirlər. Bu, Ərdoğanın həmin ərazi ilə bağlı ikinci cəhdidir. 2013-cü ildə onun bu mərkəzi sökmək planı Taksim meydanında kütləvi etirazlarla qarşılandı. Ərdoğan 4 il əvvəl həmin yerdə Osmanlı hərbi kazarmasının maketini qurmaq istəyirdi. İndi Gezi Parkındakı yeni layihədə opera evi, teatr zalı, konferans mərkəzi və kinoteatr tikilməsi nəzərdə tutulur. 1990-cı ildə İstanbul meri olan Ərdoğan bu mərkəzi çoxdan sökməyə çalışır. Səbəbini isə binanın zəlzələyə dözümsüz olması ilə izah edir. Amma müxalifət hesab edir ki, hakim partiya bununla 1920-ci illərdə qurulmuş dünyəvi sistemi dəyişmək və indiki Türkiyə dövlətinin banisi Atatürk'ün adını cəmiyyətdən silməyə çalışır. Türkiyənin Memarlıq Palatası da bəyan edib ki, Atatürk adına mədəniyyət mərkəzinin sökülməsi cinayət və konstitusiyanın pozulması deməkdir.